Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən ev şəraitində çox ləzzətli, dadlı, içdikcə doymayacağınız sərin limonatın hazırlama qaydasını sizə göstərəcəm və əmin olun ki, heç də marketlərdən aldığınız limonatdan qətiyyən fərqlənmir, sadəcə olaraq tərkibini biləcəyiniz, qatqısız, yəni heç bir qatqı qatılmadan yalnız şəkər tozu və limon duzu, portağal və sudan ibarət olacaq. İndi isə keçək hazırlama qaydasına. Limonada hazırlamaq üçün bir gün öncədən portağal və limonu mütləq şəkildə dondurucuda saxlamaq lazımdır ki, dondurucuda meyvələr donduğu zaman qabıqlarının acılığı o qədər hiss olunmayacaq. Sonra donmuş meyvələri xırda-xırda doğrayıram. Hər iki meyvəni doğradıqdan sonra yarım çay qaşığının bir az az limon duzu əlavə edirəm meyvələrin üzərinə. Rondonun içinə doğradığım meyvələri yığıram, elə buzlu-buzlu. Üzərindən şəkər tozunun yarısını əlavə edirəm, yəni hər meyvəni çəkdikcə şəkər tozu əlavə edəcəm. Və rondoyla pürü halını gətirirəm. Əgər sizin rondonuz yoxdursa, onda siz meyvələri ət maşınından keçirdə bilərsiniz. Meyvə püresini limonada hazır edəcəyim qaba əlavə edirəm. Meyvə püresinin üzərindən qaynadılmış və soyulmuş soyuq su, yəni əlavə etmək lazımdır. İsti su olmaz, ancaq soyuq su olmalıdır. Və beləcə bu şəkildə yarım saatlıq qoyuram bir kənara. Yarım saatdan sonra isə süzgəcdən süzürəm qabıqlarını, yəni mütləq süzmək lazımdır. Və budur möhtəşəm, dadlı, ləzzətli, soyuq limonad ev şəraitində qatqısız, tərkibini özünüz biləcəyiniz, yəni könül rahatlığı ilə uşaqlarınıza içirə biləcəyiniz bir limonaddır. Həm xeyirlidir, limon və apelsin, bilirsiniz ki, C vitamini ilə zəngin meyvədirlər. İnşallah ki, hazırlayarsınız məclislərinizdə, stolun üzərini məhz bu cür limonadlarla bəziyərsiniz. Heç ehtiyac yoxdur ki, bu limonadı soyuducuya qoyasınız, çünki meyvələr soyuq olduğundan çox sərin olur limonad hazırlayacağınız andan, yəni çox sərin olur. Elə evdə dondurucuda hər zaman 2-3 ədəd limon, portağal saxlayın evə qonağınız, qəfil, yəni gələn qonağınız üçün mükəmməl bir ləzzət hazırlayın. Göz haqqınızı halal edin, Allah hər kəsin süfrəsini bol ruzu bərəkətli etsin. Əgər sizə xeyirli bir video oldusa, kanalıma abunə olub, bəyənməyi unutmayın, like etməyi unutmayın, like edin ki, sizdən başqa da xanımlar baxsın. Şərhlərinizi gözləyirəm, sağ olun, salamat qalın.